Gecə 2 saatı günorta yuxusunun 20 dəqiqəsini əvəzləyir. Bilirəm, təəssüf ki, amma vaxt azlığından, yəni imkan olmur yatmağa. Amma ilk tapdığım fürsətdə yatıram, yəni günortalı. Günorta yuxusunu ümumiyyətlə mən yuxu ilə çox aram yoxdur, amma ümumiyyətlə günorta yuxusunu insan orqanizmi üçün xeyrindən bəhs eləyirlər, amma mən sevmirəm günorta yatmağı. Mən əgər günorta yatsam, gecəni yata bilməyəcəm. Yox, evdə iş çox olur deyənə, yatmaq mümkün olmur. Baxır da, yorğun olanda bir neçə dəqiqəni yatmaq, istirahət etmək olar, dincəlmək olar. Amma belə ümumiyyətlə mən günortanı yatmamışam. İnsan öləndən sonra həmişəlik yatır. Əgər hələlik yaşayırıqsa, yatmağa dəyməz. Mütəxəssislər uşaqların inkişafında yeni yetmələrin isə daha da məhsuldar işinə müsbət təsir olan günorta yuxusunu tövsiyə edirlər. İnsan bədənindəki enerjinin tam minimum olduğu saatlar gecə 3-dən gündüz 2-4 arasındakı vaxtdır. Bu saatlarda olan yuxu çox önəmli sayılır. Keyfiyyətli yuxu həm fiziki, həm zehni inkişaf üçün çox önəmə sahibdir ki, xüsusən də uşaq yaşlarında günorta yuxuları uşaqlar üçün çox önəmli bir parametrədir ki, uşaqlar üçün ki, həm zehni, həm fiziki inkişafına çox müsbət təsir göstərir ki, hətta buna uyğun olaraq bəzi ölkələrdə, xüsusən də isti keçən Araq dənizi ölkələri və Cənubi Amerika ölkələrində, bəzi ölkələrində siesta saat dediyimiz xüsusi saat intervalları vardır ki, bunlar da günorta 3-4 arasında olan saat intervallardır ki, burada insanların iş keyfiyyətinin daha da yüksək olması üçün bu vaxtlarda insanın yatması məsləhət görülür. Günorta yuxusunun ən azı gecə yuxusu qədər insan bədəninə faydası var. Həkimlər bildirir ki, gündüz yuxusu yaddaşı möhkəmləndirir, insanın ürək ritmini, təzyiqini, qan şəkərini nizamlayır. Eləcə də nevroloji və psixoloji problemli insanların gündüz yuxusu alması olduqca vacibdir. Əslində, bütün yaş qrupundakı, bütün insanlar üçün tövsiyə olunan mümkündürsə, hamının əslində günorta dediyimiz o saat intervalında yatması önəmlidir. Xüsusən də uşaqlarda bu 1 saat, 2 saat tövsiyə olunursa, yetişkinlərdə əslində bu minimum 25 dəqiqə, 40 dəqiqə arasında dəyişməsi tövsiyə olunur. Amma bir məsələ var ki, bəzi insanlara gecə yuxusunda problem olur. Yəni, bu insanların əslində gecə yuxuya gitməyində problem varsa, gündüz bu insanların yatmasını çox tövsiyə olunmur. Gecə kifayət qədər yatan, gündüzlər isə günorta yuxusu alan insanın orqanizmi yenilənir. Yuxunun zamanı deyil, keyfiyyəti mühümdür. Günorta yarım saat yatmaq gecənin 2-3 saatlıq yuxusuna bərabərdir. Ruhiyyə Balakişiyeva, Əziz Əzizov, ATV Səhər.